Salam, bir saylı qazılmaq gənc kitabxanasının kitabxanası Əbül Vafidan 5 mart idman günü. Hər il martın 5-i ölkəmizdə bədən tərbiyəsi və idman günü kimi qeyd olunur. Bu tarix Prezident İlham Əliyevin bədən tərbiyəsi və idman gününün təsis edilməsi haqqında 2005-ci ildə 4 mart tarixli sərəncamın əsasən qeyd edilir. Ölkəmizdə idmanın inkişafı ildən ilə daha geniş vüsət alır. İndi Azərbaycan dünyada güclü idman ölkəsi kimi tanınır. Azərbaycan bədən tərbiyəsi və idman gününün martın 5-də qeyd olunması təsadüf deyil. 1995-ci ildə martın 5-də Ulu Öndər Heydər Əliyevin Bakı İdman Sarayında Dünya və Avropa çempionatlarının qalibləri və mükafatçıları ilə görüşü idman fondunun təsis edib, bununla da ölkəmizdə bədən tərbiyəsi və idmanın inkişafında yeni strategiyanın təməlini qoyub. 1994-cü ilin 26-da Gənclər İdman və Turizm Nazirliyinin yaradılıb. 2006-cı ildə Prezident İlham Əliyevin fərmanı ilə Gənclər və İdman Nazirliyi yenidən təşkil olunub.